Son günlər sosial şəbəkələrdə binaların birinin blokunda narkotik vasitələrin satışını özündə əks etdirən video yayılıb. Daxili İşlər Nazirliyindən verilən məlumata görə, həmin görüntülər barədə Daxili İşlər Nazirliyi tərəfindən araşdırma aparılıb. Məlum olub ki, qeyd edilən video paytaxtın Xətai rayonunda lentə alınıb. Xətai rayon polis idarəsi və 37-ci polis şöbəsinin əməkdaşları tərəfindən həyata keçirilən əməliyyat axtarış tədbiri nəticəsində narkotiklərin qanunsuz dövriyyəsində və satışında şübhəli bilinən video görüntülərdəki şəxs paytaxt sakini Murad Əsədzadə saxlanılıb. Bu şəxsin üzərinə baxış zamanı 10 büküm satış üçün qablaşdırılan heroin aşkar edilib. Qeyd edək ki, araşdırma zamanı Əsədzadənin narkotik vasitələri yaşadığı mənzilin giriş qapısında satmaq üçün gizlətdiyi və narkotik vasitəni ondan alan şəxsin də heroini oradan götürdüyü görünür. Faktla bağlı Xətai rayon polis idarəsində Murad Əsədzadə barəsində cinayət işi başlanılıb və o tutularaq istintaqa təqdim edilib. Murad Əsədzadənin narkotik vasitələri əldə etdiyi mənbənin tapılması istiqamətində əməliyyat axtarış tədbirləri davam etdirilir.